Növbədə Aran Qarabağ bölgəsində cərəyan edən hadisələrin təqdimatıdır. Bu təqdimatı isə biz Elmir Həsanovun təqdimatında izləyəcəyik bu xəbərləri. Salam Elmir, hər vaxtınız xeyir. Salam Zülfiyə, hər vaxtınız xeyir olsun. Elmir, ötən il malqar arasında belə desək elə ən dəbli xəstəlik olan nodulyar dermatit yenidən gündəmdədir və yevlaqda da iri buynuzlu heyvanların bu virusa qarşı peyvəndlənməsinə başlanılıb. Bir qədər ətraflı məlumat verin. Zülfiyə, düz qeyd etdiniz, ötən il yay mövsümündə Respublika ərazisində müşahidə olunan nodulyar dermatit virus xəstəliyi Aran bölgəsində də çoxlu sayda iri buynuzlu heyvanın tələf olmasına səbəb oldu. Bu il isə eyni halın təkrarən baş verməməsi üçün artıq Yevlax rayon baytarlıq idarəsi əməli tədbirlər görür. Belə ki, rayonda iri buynuzlu heyvanlar nodulyar dermatit virus xəstəliyinə qarşı vaksinasiya olunurlar. Ümumilikdə rayonun demək olar ki, tibb məntəqəsinə həkim Brigadasının 45 nəfərlik üzvü 48 kənd və 2 qəsəbədə 73 min başdan artıq heyvanın təxminən 10-15 gün ərzində vaksinasiya edilməsini planlaşdırıblar. Qeyd edək ki, vaksinasiyanın aparılmasının əsas məqsədi isə iribunuzlu heyvanlar arasında kütləvi tələfata səbəb ola biləcək nodulyar dermatit virus xəstəliyinin məhz bu mövsüm baş verməsinin qarşısını almaqdır. Buyurun, təqdim edin xəbərlərinizi. İndi isə Aran Qarabağ bölgəsindən hazırladığımız xəbərlərimizi təqdim edirəm. Respublikanın hər yerində olduğu kimi Sabirabad rayonunda da əhalinin tibbi müayinəsi davam edir. Vətəndaşlar Mərkəzi Rayon Xəstəxanasının Poliklinika şöbəsi və 20-yə yaxın həkim sahə tibb məntəqəsində müayinədən keçirlər. Orqanizmində xəstəliyi aşkarlananlar müvafiq müalicə prosesinə cəlb olunurlar. Buraxılışımızı davam etdiririk. Mingəçevir şəhərində fəaliyyət göstərən uşaq baxçalarında sıxlıq var. Bu sıxlığı aradan qaldırmaq üçün bu yaxınlarda 2 yeni uşaq baxçası istifadəyə verilib. Şəhərdə yeni baxçaların tikintisi də nəzərdə tutulub. Əməkdaşımız Nərmin İbrahimova yeni istifadəyə verilən uşaq baxçalarına baş çəkib və mövcud vəziyyətlə tanış olub. Ətraflı sıradakı sujetdə. Mingəçevir şəhərində əvvəllər Gənc Texniklər Stansiyası adlandırılan binadan artıq uşaq baxçası kimi istifadə olunur. Heydər Əliyev fondunun təşəbbüsü ilə təmir bərpa işlərinin aparıldığı 120 yerlik baxça müasir avadanlıqlarla təchiz edilib. İstilik sistemi, kameralar quraşdırılıb və digər işlər görülüb. Burada uşaq üçün xarici dil kursları, rəsm dərnəyi, musiqi zalı, kompüter, şahmat, idman zalları və tibb otaqları da var. Baxçaya yaşı 3-dən çox olan uşaqlar qəbul olunurlar. Burada tam məktəbə hazırlıq kursları keçiriləcək ki, uşaqlarımız məktəbə gedəndə tam hazırlıq. Özdə xüsusi istedadı olan çalışacaq ki, bura xüsusi istedadı olan uşaqları hazırlayaq. İstifadəyə verilən digər 100 yerlik 2 mərtəbəli uşaq baxçasında da hər cür şərait yaradılıb. Mingəçevirdə baxçalardakı sıxlığı aradan qaldırmaq məqsədi ilə bundan sonra da daha 2 belə tikilinin inşası da planlaşdırılır. Həddindən artıq bu günləri Mingəçevir şəhərində uşaq baxçalarına ehtiyac var. Ehtiyac olduğu üçün də bugün gördüyünüz kimi 2 yeni baxça tikilmişdi və bundan sonra da bəli, 2 daha baxçalar tikilməsi vacibdir. Xatırladaq ki, hazırda Mingəçevir şəhərində 23 uşaq baxçası var. Elnarə İbrahimova, Nərmin İbrahimova, Vüqar Acıyev, Mingəçevir. Yevlax rayonunda iri buynuzlu heyvanların nodulyar dermatit virus xəstəliyinə qarşı peyvəndlənməsinə başlanılıb. Prosesin 10-15 gün ərzində başa çatdırılması nəzərdə tutulub. Yevlax rayonuna iri buynuzlu heyvanlar üçün nodulyar dermatit virus xəstəliyinə qarşı peyvəndlər gətirilib. Hazırda rayonun 48 kənd və 2 qəsəbəsində heyvanlara vaksinlər vurulur. Yevlax Baytarlıq İdarəsi tərəfindən bu işə 45 nəfərlik həkim briqadası cəlb olunub. 73 min baş iri buynuzlu heyvanlar üçün nəzərdə tutulmuşdur və bunun üçün də kifayət qədər kadrımız da var, ləvazimatlarımız da var. Bütün mallar qısa müddətdə 10-15 gün müddətində vaksinasiya olacaq. Mütəxəssislər deyirlər ki, bu vaksinin vurulduğu heyvanın xeyli müddətdə nodulyar dermatitə yoluxma ehtimalı yoxdur. Hər heyvana, iri buynuzlu heyvana 3 ayaqdan yuxarı 6 qram boyun nahiyəsindən inyeksiya olunacaq dəri altına və bu 8 ay müddətində daha bir az artıq müddətdə heyvanları həmin xəstəlikdən qoruyacaq.
Xatırladaq ki, ötən il ölkə ərazisində, o cümlədən də Mərkəz Aran bölgəsində bu xəstəlikdən çoxlu heyvan tələf olub. Respublikada bu xəstəlik ilk dəfə rast gəlinir. Elnar İbrahimova, Elçin Baxşalzadə, Ramin Ələskarov, Yevlax. İlin bu aylarında heyvanların bəslənməsinə xüsusi diqqət yetirilməlidir. Mütəxəssislər deyirlər ki, bəzən heyvanlara yoncanın çox verilməsi də faydalı deyil. Ətraflı növbəti sujetdə. Heyvandarlıqda məhsul istehsalının artırılmasında başlıca amillərdən biri də düzgün yemlənmənin təşkilidir. Mövsümlə əlaqədar olaraq hazırda fermerlərin əksəriyyəti mal qaranı tövlə şəraitində saxlayır. Heyvanların yemlənməsində əsasən yoncadan istifadə edilir. Baytar həkim Əkbər Məlikovun sözlərinə görə, heyvanlara hər gün yonca veriləndə onların çəkisi və südün məhsuldarlığı aşağı düşür. Buna görə də onlarda həm yonca otu ilə bərabər, qarışıq yem də verilir. Qarışıq yem hal-hazırda, hazır şəkildə də satılır və yaxud fermer özü də ki, qarışıq yemi özü arpadır, buğdadır, qarğıdaldır, bunlardan qarışığından hazırlaya bilir. O da baxır fermerin özü əgər bunları əkib becərirsə. Baytar həkim bildirir ki, qidalı maddələri özündə cəmləşdirən qarışıq yemlərdən istifadə mal qarada çəki artımı ilə yanaşı, məhsuldarlığa da müsbət təsir edir. Mal qaranın gündəlik normal yemlənməsi ilə yanaşı, onların saxlanma şəraiti də önəmli şərtlərdəndir. Qışda heyvanlar quru və isti yerdə bəslənməlidir. Mütəxəssislər deyirlər ki, hər iki amilə ciddi riayət edilsə, heyvanlar yaza daha sağlam çıxar. Elnari İbrahimova, Ramin Ələskarov, Ağcabədi. Xəbərlərimizi davam etdiririk. Bakı-Qazax avtomobil yolunun 193-cü kilometrliyində Kürdəmir rayonunun Çövranlı kənd ərazisində 3 nəfərin yaralanması ilə nəticələnən avtomobil qəzası baş verib. Bərdə rayon sakini Vüsal Süleymanoğlu Atayevin idarə etdiyi Mercedes markalı avtomobil Gəncə istiqamətinə hərəkət edərkən dönmə əməliyyatını həyata keçirən Kamal Dəmiroğlu Əliyevə məxsus Hovo markalı yük maşını ilə toqquşub. Bu zaman Mercedesin sürücüsü və onun sərnişinləri 52 yaşlı İradə Mustafa qızı Atayevə ilə 23 yaşlı Aygül Arif qızı Abbasova yaralanıblar. Onlar Kürdəmir rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Faktla bağlı araşdırma aparılır. Hadisə belə oldu ki, gəlib yolun sağ tərəfini, sol tərəfini tutub, döndüm, gördünüz kimi də, pavuru kəsib dönüb, gözləyirim. Aşağı gələn, sağ tərəfdən gələn maşınları, sağ tərəf ki, yoldan gələn. Aha, bir də gördüm ki, maşın gəldi, çıxdı gözüm. Yevlaxda sərnişinlərin şəhərin müxtəlif küçə və prospektlərində quraşdırılan işıqforlar normal işləmir. Bu hal həm sürücüləri, həm də sakinləri narahat edir. Yevlax şəhərində Heydər Əliyev prospekti ilə Nizami prospektinin kəsişməsində, eləcə də Nizami prospektində 7 nömrəli məktəbin qarşısında və Ceyhun Mustafayev küçəsində yerləşən işıqforlar daimi olaraq işləmir. Bu hal isə həm avtomobillərin, həm də piyadaların hərəkətində çətinliklər yaradır. İşıqforun işləməməsi sürücüləri xüsusilə narahat edir. Çətinlik yaradır. Gözləyirsən ki, indi bəlkə indi qırmızı işıqdır, göy işıqdır, nədir? Ha gözləyirsən, görsəniz bu işıqsa da yanmır. Valla bunu düzün desə elə bizə hər gün bu, nətə deyək, belə yaradır. Bəli, işləməmək çox pis. Ca işləyir, ca işləmir, bilmir özümüzü peşəxoddan qoruyaq, bilmir maşından qoruyaq. Yevlax şəhər sakinləri də bu halın aradan qaldırılmasını vacib sayırlar. Camat özünü biraz gözləməlidir. Miliş gəlib durmalıdır, köçürməlidir. Qeyd edək ki, işıqforların normal işləmədiyi küçə və prospektlər nəqliyyatın intensiv hərəkət etdiyi yerlərdir. Elnar İbrahimova, Aqil Məhərrəmov, Elşən Əhmədov, Yevlax. Sonuncu xəbərimiz isə idmanla bağlı olacaq. Belə ki, Mingəçevir boks məktəbinin yetirmələri aprel ayında keçiriləcək zona birinciliyində qüvvələrini sınayacaqlar. Nur şəhərini birincilikdə 54 kilogram səki dərəcəsində İbrahim İbrahimli və 69 kilogramda Pərviz Bağırov təmsil edəcək. Azərbaycan milli komandasının hər iki üzvü bu möhtəbər turnirdə uğur qazanmaq niyyətindədir. Məşlər həftədə 5 dəfə gedir, həftədə 3 dəfə zalda olur, bir dəfə uşaqları çağırırıq, lapa tuturuq, pərdi. Bir dəfə də fizika hazır olur, stadiona gedirik.
Region Xəbərin bugün buraxılışı üçün təqdim edəcəyimiz xəbərlərimiz bunlardan ibarət idi. Sonda onda qeyd edim ki, bu və digər xəbərlərlə bağlı daha ətraflı məlumatları El Televiziyasının elektron ünvanı olan ltv.az saytından da əldə edə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirəm. Zülfiyə, buyurun, indi isə söz sizdədir. Biz də sizə təşəkkür edirik, Elmir. Elmir Həsanov Aran Qarabağ bölgəsinin xəbərlərini təqdim etdi.